bilmirəm, neyinin nə istəyirlər, bula pul istəyirlər, nə istəyirlər bilmirəm. Eşitdiyimə görə bunlar pul alırlar, çayın. Danışırlar maklerlərlə, kimin işləri, kimlər pul verilibsə, kimlərin pulları verilibsə, onlara təyinat verirlər. Hətta səhv də olsa belə. Kanalımıza müraciət edən Xaçmaz rayon sakini Qədir Qədirov bildirir ki, o ünvanlı dövlət sosial yardımı ilə bağlı 4 dəfə müraciət edib. Lakin nədənsə hər dəfəsində imtina gəlib. Şikayətçi deyir ki, sistemdə olan problemə görə imtina verilir. Vətəndaş güman edir ki, imtinanın əsas səbəbi isə pul verməməsidir və elə məhz bunun üçün də hər səfərində müxtəlif bəhanələrlə imtina verilir. O kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Mən Qədir Qədir Xalıqoğlu, Qobuqıraq kənd sakini. Xaçmaz rayonu Qobuqıraq kənd sakini. Mən sosial üçün müraciət etmişim. Mənə imtina veriblər. Ona 4-cü dəfədir. Hər dəfə bir bəhanə gətirirlər. Gəh, nə bilim, nöqtəni düz qoymamışsan, hansısa, nə bilim, göy torpağı düz göstərməmişsən. Sən gedirəm 142-də bunların tayıdır. O da eyni şey deyir, amma əslən hələ deyil. Bilmirəm, niyə belə edirlər. Yenə də dünən gəlib yoxlama, bu gün imtina verib. Deyirəm, mənə zənglib bir imtina olacaq. Deyirəm, niyə? Deyir ki, bəs sən gəlirləri düz göstərməmişsən. 285 manat gəlir göstərmişəm aylıq, o da 3000 nə qədə edir. Bunu da sistem hesablamalıdır, orada göstərməlidir onlara illik. Sistem də hesablamayıb, eləcə aylığı göstərib. Yəqin dövrüyə olmayıb, deyəni hesablamayıb. Hesablaya bilməyib də sistem özü. Yəni, o onluqdur. Mən onu hesablayıb göstərə bilmirəm. Mən aylığı vuran illiyə sistem özü vurur. Bunu hamı bilir. Ona görə götürüb bəhanə vurub lakin imtina. Bilmirəm, neyin ilə, nə istəyirlər, bulaqlı istəyirlər, nə istəyirlər bilmirəm. Eşitdiyimə görə. Yəni, o deyamın yerdən üstü çıxmaz. Eşitdiyimə görə bunlar pul alırlar. Kain. Danışırlar maklerlərlə, kimin işləri, kimlər pul verilibsə, kimlərin pulları verilibsə, onlara təyinat verirlər. Hətta səhv də olsa belə. Yəni, bu qədər. Baxın, zəhmət olmasa, yəni, bu işlərə baxın.